Sənin öhdəndə böyük bir vəsifə var. Səndən əvvəlki nəsil yoxdan bir bayraq müqəddəs bir ideal rəmzi yaratdı. Onu min müşkülətlə ocaldaraq dedi ki, bir kərə üç sələm bayraq bir daha ənməz. Məhəmməd Əmin Rəsulzadə. 28 may Respublika günü 1918-ci ildə müsəlman şərqində ilk dünyəvi demokratik dövlət olan Azərbaycan Xalq Cümhuriyyətinin yarandığı gündür. 1990-cı ildən Respublika günü Dövlət bayramı kimi qeyd edilir. 1917-ci ildə Rusiyada baş vermiş fevral inqilabı nəticəsində Rusiyada çar imperiyası devrildi. Ölkədə çarizmin məzlum vəziyyətə saldığı xalqların milli hərəkatı başlandı. 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cümhuriyyəti Müsəlman şərqində ilk dünyəvi demokratik dövlət yaradıldı. Bu respublika Azərbaycanlıların tarixi yaddaşında Azərbaycan dövlətçiliyinin ilk təcrübəsi kimi iz qoymuşdur. Məhəmməd Əmin Rəsulzadə tərəfindən əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyəti Türk və İslam dünyasında ilk parlamentli respublika və ən demokratik hüquqi və dünyəvi dövlət nümunəsi idi. Azərbaycan müqəddətli hökumətinin ilk postisi isə Fətəli Xan Xoyski idi. Oncu Milli Şura Tbilisi-də işlədikdən sonra Gəncəyə köçürülüb. Yalnız 1918-ci ilin sentyabrında Türk ordusunun rəhbərliyi ilə Bakı təşinə rus qüvvələrindən təmizləndikdən sonra Milli Hökumət Gəncədən Bakıya köçdü. Müstəqil Azərbaycan Respublikası qısa ömründə böyük aliyyətlər və qələbiyyətlər əldə etmişdir. İlk dəfə qadınlara seçim hüququ tanıyan və qadın-kişi bərabərliyini təmin edən cümhuriyyət O cümlədə milli ordu, milli pul, demokratlaşma, milli bank, azad seçkilər, beynəlxalq qərar-qadalar və beynəlxalq ictimaiyyət tərəfindən Azərbaycanın istقلالının rəsmiləşməsi Azərbaycanın bütövlüyünü təmin etmək, iqtisadi islahat və sər müstəqil Azərbaycan Respublikasını təmin etmişdir. Azərbaycan Demokratik Respublikasını rəsmi şəkildə tanıyan ilk dövlət Osmanlı dövləti olmuşdur. Həmin tarix hadisəsi 28 iyul 1918-ci ildə baş vermişdir. 1918-ci il 9 noyabr tarixində Məmmədəmər Rəsulzadənin təklifi əsasında Azərbaycan Demokratik Respublikasının üç rəngli bayrağı qəbul edilmişdir. O zamana qədər Azərbaycan Demokratik Respublikasının bayrağı qırmızı rəngdə idi. 1918-ci il mayın 28-də Azərbaycan Milli Şurası müstəqillik bəyanatı ilə Azərbaycan şimal torpaqlarında Azərbaycan Demokratik Cümhuriyyəti yarandığını elan etdi. Bu tarixi sənədə görə Azərbaycan qonşu xalqlar və dövlətlərlə dostluq münasibəti quracaqdı. Müstəqil Azərbaycan dövlətinin təşkil idarəsi Xalq Respublikadır. Azərbaycan Xalq Respublikası millət, məzbəbsinə və cins fərqi görmür və bütün vətəndaşlara siyasi hüquqlarını təmin etməlidir. Azərbaycan Demokratik Respublikası gərgin və mürəkkəb ictimai-siyasi şəraitdə cəmi 23 ay fəaliyyət göstərə bildi. Təəssüflər olsun ki, Müstəqil Azərbaycan Respublikası 2 yaşına dolmadan bolşeviklərin hücumuna məruz qalıb və müvəqqəti olaraq devrildi. Sovetlər Birliyi Azərbaycanı məcburi sürətdə öz tərkibinə daxil etdi. Bolşeviklər tərəfindən dəvrilməsinə baxmayaraq, istiqlal ideyası yenilmədi və 1991-ci ildə Sovet imperiyasının dağılması ilə Azərbaycan yenidən öz müstəqilliyini elan etdi. Sən bizimsən, bizimsən. Durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa. Ey şanlı Azərbaycan.